hansısa bir aktyora və rejissora sadəcə bir filminə görə simpatiya bəsləyə bilərsən. Mən belə çoxlu nümunələr çəkə bilərəm. Ancaq mənim Velişimin qəhrəmanı çox gözəl bir film çəkib, Pəncərə filmi. İnternat həyatındakı uşaqların həyat tərzi, onların yaşadığı hadisələr. Çox ağırlı bir mövzudur. Bu film bütün zamanlarda aktualdır. Və bu günlərim Şəxsi Əşyalar Verilişinin qonağı, əməkdar incəsənət xadimi, rejissor, senarist, aktyor Ənvər Əbluzdur. Taleyiniz mənim əlimdədir. İstəsəm sizi kolona göndərirəm, istəsəm dəlixanaya. Ondan da məhv olub gedərsiz. Üsyan başçılarına bax. Vallahi düz deyiblər, yetimə yaxşılıq yoxdur da. Biz yetim deyilik. Sən yetimdən də betərsən. Kaş buranın direktoru mən olaydım, çox demirəm, bircəyil. Onda mən bilərdim, neynərdim. Əvvəl mən xoş gördük. Tamam. Bizim Şəxsi Əşyalar Verilişində. Və biz hər dəfə bizim görkəmli sənətkarlarımızla onların əşyalarıyla tanış oluruq. Növbəti qonağımız sizsiz. Mən dərhal bir sual məndə yarandı. Bax, burada elə yarandı o sual. Sizə nə zamansa deməyiblər ki, siz dahi bəstəkar Qara Qarayev oxşayırsınız. Bax. Deyiblər, hətta telefilmdə Qara Qarayev çəkirdilər. Mən deyirlər, rayalın yanında belə deyiblər. Bəli. Qara Qarayevə də deyiblər. Sonra Solmaz Həmzəyev vardı ASTV-də. O da deyirdi. Əvvəl mən düşünürəm ki, bax, siz burada həqiqətən çox Qara Qarayevə çox bənzirsiniz. Kaş ki, o dönəmdə Qara Qarayev haqqında film çəkilərdi və sizi baş ola özə kastingsiz seçə bilərdilər. Çünki çox bənzirsiniz. Qara Qarayevin bax, bu şəkildə oxşayan şəkili var. Tapmışam o şəkili. Onu mən montajda göstərəcəyik biz. Çox bənzərlik həddindən artıq çoxdur. Və ikinci mənim sualım budur ki, sizin ilk şəxsi əşyanız nə olub? Vallahi lap uşaqlıqda biz ki, Cənubi Azərbaycandan məcbur olduq. Stalindən, Mikayanın hokkasından sonra Mişa, Azərbaycan demokrat hakimiyyəti məğlubiyyətə uğradı. Yəni, silah, qoşunu çəkdilər, bizim nəyimiz vardı. Dedilər, çıxın, çıxın. Yəni, mənim belə əqidəm var ki, harada səhv desəm, məncə düz olacaq. Stalin də, Mikayan da razı olmazdı ki, deməli, ümumi, indi o tərəfdə 40 milyon Azərbaycanlı yaşayır. Yəni, o vaxt olaydı 20 milyon. Bu birləşəydi, onda Gürcüdə Stalin inciyərdi, erməni də azalardı, Mikayan inciyərdi. Çünki ermənilər elə xan kəndini, yox, İrəvan xanlığını veriblər. 17-ci əsrdə Piotr deyirdi ki, ermənilərə köçürdün Qarabağa, ən münbit torpaqları onlara verin. Bəli. Yəni, bu da... Onda əvvəl mənim, üzr istəyirəm, sizin uşaqlığınız orada keçib, yəni Təbrizdə mi keçib? Yox. Mən, deməli, Heydər qardaşım, Həsəndən böyük qardaşım, Sərabda anadan olub. Sonra Həsən Əbluç qardaşım Təbrizdə anadan olub. 1942-ci ildə. Sonra belə Qaçqovda, elə mən o... Elə götürün, deməli, böyük qardaşım Allah ona rəhmət eləsin. Moskvada yaşayırdı, rəhmətə getdi. İnqilabçı idi, 18-19 yaşında. Hə, gəlib ki, mənim əqidəm budur, bəlkə də səhv eləyirəm. Atam birinci övladı, o
Pişəvəri ordusunda çıxış eləyən, bir də ən axırıncı övladı məni çox istəyirdi. İndi istəməsin necə deyərlər. Hə, qardaşım gəlib ki, biz gedirik, özü də təzə evlənmişdi 18 yaşında. Biz gedirik, bir həftəyə qayıdacaq. Atam qayıdıb ki, yığışın, elə biz də gedək bir həftəyə qayıdırıq. İndi mənim 77 yaşım var. Maşallah. 77 ildə elə qayıdırıq. Yəni, getmişik, görmüşük, o heç. Burada bir haşiyə çıxım ki, elə bizim də bir tərəfimiz oradan da Təbrizləndi. Bəli. Düzdür, get-gəl, onlar gəliblər bura, bu yaxın illərdə bizim əlaqələrimiz bərpa olundu. Amma məsələn, onlar tək orada yaşamırlar, Amerikada yaşayırlar, İsveçdə yaşayırlar, amma müntəzəm olaraq əlaqə var. Amma biz getməmişik ora. Onlar gəliblər, hamısı kifayət qədər imkanlıdırlar və intellektli insanlardır hamısı. Bəli. Mən bir şey demək istəyirəm, bir haşiyə çıxmaq istəyirəm. Deməli, Əmir müəllim, uşaqlıq illəriniz keçib Beyləqanda. Beyləqanda uşaqlıq illərim keçmir. Dünyaya gəlmişsiniz. Aa, o başqa məsələ. 47-ci ilim. Özdə Beyləqan dördü. Jdanov. Ay sağ ol. Ən zəhləm gedən familiya idi. Yazırdım ömrü boyu Jdanov familiyasından zəhləm gedirdi. O adı çəkməyə də utanırdım. Şükürlər olsun ki, Jdanov getdi cəhənnəmə Kirovun dalıca. Beyləqan olduğunda fəxirlə deyirəm ki, Beyləqanlıyam. Heç bir həftə 10 gün qalmamışıq orada. Bakıya köçürdülər. Hə, mən elə fikirləşdim ki, siz orada... Yox. Yaxşı, Əmir müəllim, bəs burada uşaqlığınız burada keçibsə, hə. Bəs uşaqlıqda sizin əşyanız olub, əşya. Bakıda gələnəcən, ev tapanacan, əvvəl Dağlı məhəlləsində yaşamışıq. Sovetskidə? Hə də, ondan da yuxarıda. Bəli. Hə. Orada Həsəndən böyük qardaşım birinci sinifə gedirlər, 161 nömrəli məktəb var idi orada. Sonra oradan getmiş, köçmüşük, deməli, ikinci paralel küçəsi idi, indi bilmirəm nədir. Belə də yuxarı dağlıq küçəsi. Kəsişən yerdə böyük bir həyət var idi. Bir misalı da deyim, deməli, iki böyük həyətdən, bir bizim həyətdən keçirdim bura, orada bir dənə quşbaz var idi. Mənim də Həsəndən böyük qardaşım deyirdi ki, şeylə fit çala bilmirdi. Elə mənə də belə elə fit çalacaqsan. Mən də belə elədim, qəşəng fit çalmağa başladım. Sən də o Heydər qardaşım heç fit çalmağa bacarmırdı. O quşbaz da deyərdi ki, əvvəl gəl çıx bura, bir quşlar üçün bir fit çal burada. Yəni, belə, əşyamız, heç nəyimiz demək olar ki, olmayıb. Elə mən bir müsahibənizi oxudum ki, siz uşaq vaxtı çox kasıbçılıqla və aclıqla keçib uşaqlığınız. Bu doğrudur mu? Bəli, bəli, bəs necə? Atam, deməli, şirniyyatçı idi Təbrizdə. Şirniyyatçı belədir ki, yaxşı imkanımız vardı, şirniyyat ən yüksək sevilən işlərdən idi. O, misal üçün, deməli, burada da təzdən İrana sürgün eləyəndə canıblıları, İranlıları, dedəmə demişdilər ki, deməli, şey deyib, yola salanda, İrana keçəndə soruşublar ki, orada da, bilmirəm, Sarabda ya harda, soruşublar ki, sənətin nə olub sənin şöhrəvi deyirdilər də Sovet ölkəsinə. Deyib, sənətim şirniyyatçıdır. Və kimdirsə qədim dili bilirdi, familiyanı verib özü də Aynan, Abluç. Və Fars, Rusca lüğətə baxıram, Abluç tərcümə olunur Lidiniyyət, şirni. Hələ Fars dili mütəxəssisi, yəni bilirsiniz ki, Cavad Heyyət, Varlıq jurnalı bulaxırdı, həm Azərbaycan dilində, həm Fars dilində. Məndən soruşdu, nədir familiyon? Demədim. Deyir, getdim, onlarda da indi Rusça deyirlər, Talkovusla var. Oradan deyir, tapdım sənin familiyon, nə deməkdir? Yəni, demək, şirniyyatçı. Şirniyyatçı demək, hə. Şirniyyat demək. Əlbəm, sizin deməli, qardaşınız da təbii ki, çox görkəmli aktyor olub. Rejissor olub, pedagog olub, tələbələr hazırlaşdırıb, Həsən Əbluz. Həsən müəllimin qızı Elnaz Əbluzu da mən salamlayıram. Mən onunla bir yerdə 10 il öncə birliklər hazırlamışıq, işləmişik, dostumuz da var və
İstəyirəm ki, bir balaca Həsən Əbuzu da xatırlayaq. Ümumiyyətlə, necə bir qardaş idi? Qardaş kimi mehriban idiniz mi? Qardaş kimi çox mehriban idi. Yəni, mən burada aktorluğu qutarandan sonra biz aktorluqda Səməndər Rəzayev idi, orada şəkillər var. Bəli, bəli, bəli. Çeyhun Mirzəyev idi. Rasim Balayev bizdən bir kurs aşağıda oxuyurdu. Mikhail Mirzə. Onlarla dostluğunuz davam elədi, mehribançılıq yarandı. Yox, deməli, Rasimin yol göstərin, Rasimin də Mikhail Mirzənin də ideyaya rəhbəri Səməndər Rzayev olub. Yəni, orada dərnəyə aparırdı. Nə? Yəni, Mikhail də istedatlı idi, Rasim də istedatlı idi, hələ oxumurdu. Rasim gəlirdi, biz də o yuxarıda indi, nə olub oraya, bilik, nə bilim nəyi. Əvvəl teatrınızı da orada yerləşirdi, neçə yer dəyişmişik. Hə, gəlirdi, Səməndərlə məsləhətləşirdi. Yəni, əsl yol göstərən olub, həqiqətən də onun zəhməti ədər getmədi, Rasim Balayev çox böyük aktor oldu. Bəli, bəli, bəli. Allah ona can sağlığı versin. Ümumiyyətlə, Səməndər Rzayev özü də çox böyük. Baxanda ki, qısa ömür yaşayıb, bəli. Amma bu qısa ömrə nə qədər obrazlar, səslər sıxışdırıb bu adam? O, radioda bulaq verilir. Bəli, bəli. Bu səsdə nə cür məlahət. Hikmət, məlahət var idi. Yəni, ümumiyyətlə, belə məfhum işlədirləri, tragikomediya artisti idi Səməndər. Komediyanın da yüksək səviyyədə oynayırdı, inanırdım. Tragediyanın, faciəni də yüksək. Və üstəlik, radioda. O, biz elə, deməli, oradan gəlirdik. Kitab pasajının yanında da elə bir mərtəbəli bizim institutun binası vardı, məşqlər edirdik, yolda deyirdi ki, danışırdıq, söhbətləşirdik Səməndərlə, deyirdi ki, Həsən dayı bütün verilişləri aparırdı zat, deyirdi, bu hələ birinci kurs tələbəsi idi də, deyirdi, mən Həsən kimi danışa bilmərəm. Həsən kimi də danışdı, çox gözəl və Səməndər oldu. Yəni, hamının səsi hamının qulağında səslənir, indinin özündə. İndinin özündə də. Özəm, mənə gəlir ki, Həsən Ərluç, Səməndər Rzayev, Şahmar Ələkbərov, bulaq kimi səsləri var idi onların. Bəli. Yəni, Səməndər elə o neçə illər bulaq verilişini aparırdı, çox gözəl aparırdı. Dediyim ki, də nə qədər məlahət var idi onun səsində. Əməm, çoxlu filmlər işləmişsiniz, sənətli filmlər də çəkmişsiniz. Ancaq mən həmişə fikir vermişəm, belə bir ki, hər aktorun və hər rejissorun taleyində bir film hər şeyi həll edir. Mənə gəlir ki, Pəncərə film sizin vizit vərəqinizdir və o film o qədər bütün zamanlar üçün çəkilmiş filmdir. Çünki o film, çünki nə qədər ki, internat var, nə qədər ki, uşaqlar evi, körpələr evi var, o film həmişə aktual olacaq. Çünki həyatda yenə də biz baxırıq xəbərlərə, görürsən ki, Fulan rayonda bir qadın öz uşağını aparıb atdı zibilliyə, tapırlar bunu və onu aparıb qoydular uşağı körpələr evinə. Bu, o qədər davam edir ki, bu şeylər. Ona görə sizin çəkdiyiniz Pəncərə filmi mənə gəlir ki, çox şedev filmlərdəndir, çox gözəl filmlərdəndir. Bax, o senar müəllifi İsim Əlikzadənindir, rejissorun siz və Həsən Əbuluş etmişsiniz. Biraz o dövrə qaydaq, o ideya necə yarandı, niyə o filmi çəkmək istədiyiz? Aha. Mən Qaragölün cəngavərlərini çəkmişəm. Bəli. Ondan əvvəl? Bəli, festivalda mükafat almışam. Moskva birinci kateqoriya verdi, ona baxan kimi götürdülər o filmi. Deyirdi, film alınmayıb. Kino komitəsinin sədri dayı rəhmətə gedib, adını çəkmirəm. Elə bu vaxt Cəmil Əlibəyev studiya. Ki, İsa Hüseynov durur, deyir ki, yaxşı... Deyirsən, yaxşı filmdir, İsa Hüseynov kimi yazıcıya, otur aşağı. Sonra bir belə gözəl insan vardı amma qorxaq idi, adı qorxmaz idi. Mənə də elə gəldi ki, demədim otur aşağı. Bu vaxt Cəmil Əlibəyev gəldi, yox idi. Gəldi, dedi ki, Cəmil, mən bu filmi Moskvaya göndərmirəm.
Film alınmır. Mən filmə üçüncü kateqoriya verəcəyim. Cəmil müəllim qurudu qaldı. Deməli, dedi, qoy aparsınlar da. O filmi apardım Moskvada. Deməli, bu film inqilabi filmlər ənənəsi ilə çəkilib. Nə bilim, baş redaktor çıxış eləyir, təriflədilər belə. Sonra Moskva verdi birinci kateqoriya. Sonra festivalda mükafat aldı o film. Moskva çox yüksək səviyyədə. Yəni, mən bilirdim yaxşı filmdir, bilmirəm nə çəkirəm, necə çəkirəm. Hatta belə olandan sonra elə qanadlanıb uçurdum. Sonra redaktorlar çıxırdılar, çox sağ olun, belə Rusçı deyirdilər də təbii, belə gözəl film. Sonra gəldim Bakıya, Rasim Acaov sərt adam idi, amma düz adam idi. Sonra mənə dedilər, Baqamolov da oranın baş redaktoru, deyir ki, da Azad Şərifov, Allah rəhmət eləsin, Baqamolov zəng eləyib ki, belə gözəl film üçün sizə təşəkkür edirəm. Bunu Rasim Ozaqov dedi. Mənə danışdı. Rasim Ozaqov sizə danışdı. Hə, dedir, mən onun yanında idim da, Azad Şərifov. Demək, film alınıb və qiymətləndirilib. Alınıb, həddindən artıq deyirəm, festivalda mükafat aldı. Sonra belə Moskva birinci kateqoriya verdi. Müəllim üçüncü kateqoriya verirdi. Hə, bu belə. Sonra, deməli, 1987-ci ildə o deyib, haradasa Əşdad üçdə 84-də çəkilmişdi Qaragölün cəngavərləri. İsim Məlisadə çox gözəl insan, nəcib insandı və çox gözəl yazıcı idi. Kinostudiyanın həyətində rastlaşdıq. Xoş, beş. Dedi ki, Ənvər, internet haqqında povest yazıram. Dedi, sən uşaqlar haqqında yaxşı işləyirsən, uşaqlarla yaxşı işləyirsən. Qaragölün cəngavərləri nəz, bir dənə film çəkmişdim, uşaqlar. İstəyirəm onu sən çəkəsən. Dedim, böyük məmnuniyyətlə. Sonra, onda Ramiz Rövşən də baş redaktorudur. İndi o da təkliflər deyirdi, bilmirəm, baxıbsızsa diqqətlə. Orada bir yer var ki, belə onu itiləyir, bunu düzəldir zat. Dedim ki, isim müəllim, biz belə isi deyirdik, Həsənlə dost idilər qardaşımla. İsi, bu, əgər belə şey eləyirsə, Yaşar da dəqiqədə, Yaşar Nuri də dəqiqə başı qapazlayır bunu. Axı, bu bıçağı yortsun da onun qarnına da. Ramiz Rövşən dedi, yaxşı fikirdi. Yəni, Ramiz də bir neçə təkliflər verirdi, qəbul deyirdi. Ay, disin eləmərəm, yox, çox ağıllı adamdı. Hə, bax, beləliklə o sinari yarandı. Bir dənə o detaldan ki, köçəri Nəsib müəllimi bıçaqlayır. Hə, hə, onu bir o filmi yada salanda çox adı yaşa, deyirəm filan, o Yaşarı bıçaqlayır, o filmdə, yadları qalmır. Yaşarı bıçaqlayan film. Çox maraqlı, əslində çox maraqlı, orada çox maraqlı aktyor ansamblı var idi. Elə mən buna gələndə, bəli, görüşmüşəm, mənim rastıma çıxdı Valeh Kərimov. Hə. Bizim gözəl aktyorumuz. Bəli. Dedim, Valeh müəllim, mən gedəm çəkilişə, kimi çəkirsən, dedim, Ənvər Əbuzu çəkirəm. Aha. Dedim, özlə biz danışacaq Pəncərə filmindən. Aha. Özlə sizin orada obrazınız var, bax, o obrazda da danışacaq. O da deyir ki, çox gözəl. Dedim, növbəti dəfə də sizi çəkəcəm. İnşallah. İnşallah, hə. Sağolaşdıq, elə bura gəldim. Qismətə bax. Eyni filmin iki əməkdaşını görürəm burada. Bəli. Və Valeh Kərimov o filmə çəkiləndə hələ bəxt düzünə çəkilməmişdi. Bəli. Hamı bilir ki, çəkilməmişdi. Məsəl üçün, mən fikirləşirəm ki, Valeh Kərimov çox gözəl aktyordur. Ona görə ki, bu adam həm Moşu kimi tanınır, həm də bu filmdə onu hamı nifrət edir. Aha. Çünki o gətirir, öz uşağını qoyur orada. Bəli. Uşaq xiffət çəkir orada uşaq. Atasının yolunu gözləyir, bir dəfə də gələb maraqlanmır. Ona görə mən həmişə baxanda Valeh Kərimova mən nifrət edirəm. Sözün, deməli, aktyor yaxşı oynayır. Dədə. Bu sənsiz 5 dəyə qalanmır. Pəs burada qoyub getsən necə olacaq? Öyrəşəcək inşallah. Burada o qədər taytuşu var.
Bu da məndən məktəbə peşkəş. Ağlama bala, sənə tez-tez başlayacağım. Ağlama, bəsdir. Ayıbdır bala. Maşallah yek oğlansam, uşaqlar da hamısı tayf düşündür. Mən də tez-tez yanına gələcəm. Arxayın ol, qoymaram xiffət eləyəsən. Ağlama bala, ağlama. Bax, bir bax, bax uşaqlara. Gör nə qəşəng oynayırlar, qayına qarış olara. Ağlama, de bəsdir. Konfet verəcəklər sənə, kompot verəcəklər, peçeni verəcəklər. Hə, özüm də tez-tez gələcəyəm. De bəsdir, ağlama, ağlama. Yaxşı. Aktör yaxşı olayıb, indi onun da sözaltı mənası oydu ki, deməli bu ikinci dəfə evlənir. Arvat da deyib, rədd elə bana getsin. Bəli. Sözaltı məna bu idi. Orada məna odur, sadəcə onu senaryoda göstərmirik biz filmdə. Bəli. Amma bunun o uşağı oraya getirməyində məna odur ki, bu ikinci yoldaşı istəmir əlavə uşağı. Təbii də, təbii. Hansı ata övladından imtina eləyər? Necə ki, bu günlərimdə elə atalar var ki, ikinci dəfə evlənəndə uşaqları verir anasına ya başqa adama ki, mən baxa bilmərəm. Deməli, Ənvər Əmulud reallığı çəkib də. Yox, bilirsiniz, həqiqət elədir ki, dünyada da indi xasiyyət tutur, xasiyyət tutmur. Mən birinci yoldaşımdan boşanmışım. Amma mən əlaqəmi kəsməmişim. Dostluq münasibəti davam edir. Mütləq. Çünki oğlan uşaqların orada rəhmətli nənəsi vardı, Abasqulunun anası vardı. Özü də mən nə deyirdim, onlar da təsdiq edirdilər. Misal üçün, ağatda oğlana çəkdim, pəncərədə çəkdim, o şeydə də epizoda çəkdi Ramiz Əzizbəyli. Con əmi balıq qılığı xoçir. Hə, bəxt üzündə. Balaca uşaq. O sizin oğlunuzdur? Abasdır, bəli. Sonra ağatda oğlan oynadı. Can əmi, balıq qulağı xoçir. Şta? Ədə, gəl, keç bu yana, ədə. Benim olardı balıq qulağı yoxdur. Minnətli nöşüm bir yana. Şahı buraxalı. Onlar da buralı belə gəliblər də, Şta? Əvvəl mən, siz indi çox maraqlı bir məqama toxundunuz ki, uzun zamandır deyək ki, ayrılmışsınız ilk həyat yoldaşınızla, amma dostluq münasibətləri davam edir. Mən bunu bizdə adətən bütün nəsil düşmən düşür də o boşanma prosesində. Amma mən, məsələn, rusların aktorlarına baxanda onlar bir neçə dəfə evləniblər və, məsəl üçün, bu yaxında bir aktrisa var, deməli, Mimino'da da çəkilib. Onun haqqında veriliş eləmişdilər. Onun üç həyat yoldaşı oturmuşdu studiyada. Birinci, ikinci və üçüncü. Və onlar bir-birindən mani olmadan onunla bağlı xatirələrini danışırdılar. Və çox yaxşı da bir dostluq münasibəti var idi. Bizdə amma, məsəl üçün, bizdə boşanma mədəniyyəti də demək olar ki, yoxdur. Yoxdur. O dəqiqə düşmən kəsilirlər. Bəli. İnanırsınız, bunların əmləri var idi, dayıları var idi. Mən demirəm, nə, necə? Yoruldum, bezdim, dedim, get boşan, mən məhkəməyə gedən döyürüm. Sağ olsun, get. Boşluqla, amma münasibət davam edir, dostluq münasibəti. Belə uşaqlarımla xüsusilə də. Özü ilə də danışırsın. Sonra, Abbas 9-cu sinifə keçəndə riyaziyyatı zadı çox gözəl bilirdi. Dedim, çaşıb. Mən səhv eləmişim, mən də riyaziyyatı gözəl bilirdim. Rəsim xəti, bunlar üçün mən çəkirdim. Bir rəsim xət müəllimi var da, gir. Bir ildən sonra görüşdük. Dedi ki, Ənvər, hara girdin? Dedim, aktorluğa. Dedim, mən elə bilirdim, sən mühəndis olacaqsan. O dərəcədə dəqiqlik var da. Amma mən sizə deyim ki, Ənvər mənim, mən elə hesab edirəm ki, dünyada ən gözəl sənət aktorluqdur. Ümumiyyətlə, incə sənət. Çünki sən burada bütün sahələrdə ola bilərsən, həkim də ola bilirsən, müəllim də, amma bir də yadda qalmaq var. Məsəl üçün, Ənvər Əmulud, Allah ömür versin, deyək ki, bir 20 ildən sonra, 50 ildən sonra bu həyatda olmayanda pəncərə filminə hamı baxacaq, ağatlı olana hamı baxacaq, yəni filmlər yaşayır. Ancaq mühəndis, o da bir peşə daha, amma o sənətkar kimi çox yadda qalmır axı. Mən digər sahələri kiçiltmirəm, amma yadda qalmaqdan söhbət gedir.
Yox, orası elədir, əlbəttə mühəndis çoxdur. Bizim Həsəndən böyük qardaşımız mühəndis idi, rəis olub metroda, eləcə rə, nə bilim. Amma məsələn, bu günlərin onu şəxsən tanıya bil, eşitməmişik haqqında. Amma Həsən Əbruz və Ənvər Əbruz bütün Azərbaycan və Azərbaycandan kənarda da tanıyırlar. Amma bununla belə şirinikə bilərdi. Zəng elədim, 9-cu sinifə keçmişdi. Deyirəm, abas, nə olmaq istəyirsən? Dedi, hələ bilmirəm. Dedim, bilirsən, mən sənə təklif deyirəm. Get, həkim ol. Anam uşaqlıqda, indi kasıb yaşanmışıq da. Deyirdi ki, ay bala, gedin, pullu sənətə gedin. Gedin, həkim olun, gedin, zərgər olun. Bax, anam bizə deyib, mənim oğlum, ağlım olmayıb, qulaq asmamışam. Sənə təklif deyirəm, get, həkimliyə. Gözəl də oxuyurdu, müəllimlər də tutdum. 498 baldı indi müalicə. Hə, o leçfak deyirlər də belə rusça. Hə. 498 bal idi, 536 balla daxil oldu. Yəni savadlı idi, ağlı vardı. Ay indi belə də kinoya çəkildi də indi. Əmir müəllim. Bəli. Biz elə istədim o bayaqki fikrimizi davam etdirək. Bəli. Valeh Kərimovu necə oldu təyin elədiniz o rola? Valehlə əvvəla bizim o tanışlığımız necə idi? Deməli, Həsən qardaşım demokratların necə deyim, komitə var idi da, komitə var idi, orada dərnək aparırdı. Mən də 3-cü kursda oxuyurdum. Şey də axşamda oxuyurdu, sonra keçdi bizim kursa. Valeh Kərimov. Elə bir kursda oxuduq, 4-cü kursa. Hə, Valeh də rol oynayırdı, mən də Xosrov Ruzubəy haqqında, Firudən İbrahim haqqında Həsən tamaşalar hazırlayırdı. O da oynayırdı, mən də oynayırdım. Sonra elə oldu ki, indi həm o gənclik illəri, həm də yaxşı aktor idi axı. Üzr istəyirəm, Valeh müəllim onda oynayanda obrazlar dram idi, komediya idi o vaxtlar. Müxtəlif, yox, müxtəlif idi. Ciddi, yox. Sonra o vəxt üzü ilə komikləşdi. Hə, siz onda onu ciddi obrazda kimi tanıyırdınız ki? Hə, deməli, teatrda əvvəl vəxt üzüyün qoydular, səhv eləmirəmsə. Orada oynadı maşını. Bəli, bəli. Düzdür. Ondan sonra da Ramiz Əzbəyli də Allah rəhmət eləsin. Diribaş oldu, onu da çəkdi. Bəli, bəli. Əslində, Valeh Kərimov çox filmləri yoxdur, amma həm pəncərədə, həm bəxt üzündə yadda qalıb. Həm dram, həm də ki, komediya. Əvvəl mən, pəncərə filmində, təbii ki, bugün söhbətimiz daha çox o filmlə olacaq. Orada siz internat direktoru Polad müəllim obrazını canlandırmışsınız. Bu sizin aktyor kimi ilk işiniz idi, yoxsa? Valla, ben tələbə vaxtı aktorluqda oxuyanda məni neçə filmə sınaq eləyiblər. Kastinglərdən keçmişsiniz. Hə, bax bu. Məsələn, bax bu laf gənc vaxtınızdır. Deyəsən, Dəli Kürə sınaq olunurdum orada. Hə, yazıb ki, Dəli Kür filmi Ənvər Əvruz, Şamxal roluna namizəd. Sonra Fikrət Əliyev çəkildi orada. Yox, sən demə, sorular bildim ki, Rasım Balayevdə bu Moskvada çəkdi, film çəkirdim. Həm rejissor idim, həm aktyor. Pəncərədə onda sizin birinci obraz, oyununuzdur da həm də? Yox, pəncərədən qabaq Əbdülmahmudov mənə bir epizoda çəkdi. O şəkli götürmüşdüm, Rasım Balayevlə İran tərəf gəlir. Azərbaycan tərəfinə, onda elə Sovet tərəf. Yox, Qaragölün cəngavərləridir. Aha. Burada siz, aktyorlar kimlərdir? Həsən Əqlucu da ortada. Heç oxşamır ya burada. Hə. O da ki, Rusiyadan dəvətləmişdir. Əmər mən, burada Bəli. Bir nəfər çox bənzir Marlen Kutsiyevə. O deyil ki, kim o qabaqdakı? Oxşayır, çox oxşayır. Operator. Operator, oxşayır. Hə, onu oxşayır mı? Elxan Əliyev. Hə, çox oxşarlıq var. Marlen Xusiyev də biraz. Marlen Xusiyev, arıq belə sifəti var idi. Bir də, Əmir müəllim, gəl biraz qayıdaq o məsələyə ki, siz oxumusunuz Viqikdə və sizin orada müəllimləriniz kimi olub Moskvada?
Aa, Moskvada bilirsiniz. Vsevolod Pudovkin var idi. Üç əcdaha var idi. Eisenstein, Lev Kuleshov, bir de Davjenko. Davjenko. Pudovkin Kuleshov'un bizim müəllimimiz oldu axırda. Pudovkin. Pudovkin. Böyük, deməli, əsas üç nəfər əcdaha idi. Onların üzərində qurulmuşdu. Deməli, Kuleshov haqqında danışanda Pudovkin deyirdi ki, deməli, dəqiq rusça deyim, deməli, мы делаем фильмы, а Кулешов сделал всю российскую кинематографию. Без фильм чекири Кулешов бүтін рус киносын яратты. Яны беле инсанайды Лев Владимирович Кулешов. Sizin müəlliminiz onlardan kimsə olub? Kuleshov. Olub, aha. Kuleshov, bəs necə? Başqa kimlər? Başqa kimsə olub? Aktor sənətindən Belakorov var idi. Bakıda da çəkilirdi. O. Dəli Kürdə çəkilir. Dəli Kürdə çəkilir Belakorov. Çox gözəl aktor idi. Bəs Ənvər müəllim, o Vigikin deməli, dəhlizində o böyük sənətkarlarla rastlaşırdınızmı? Rastlaşırdım. Sergey Gerasimov. Mikhail Rom. En büyük müəllimlərdən biri. Dahi, dahi, nə qədər demək. Bütün o dahilərin çoxu Rom'un tələbəsidir. Hə. Ünsiyyət olurdu mu onlarla, söhbət olurdu mu? Yaradıcı söhbət. Yox, bilirsiniz, əksəriyyəti ünsiyyətli adam idi. Bizdə olur, biraz sərbəstlik verilirdi tələbiyə. Pəncərədə padakonnik deyirlər, otururduq orada, siqaret çəkirdik. Burada Rom gəzir, oradan nə bilim ki, biri demir ki, düş aşağı, bu nədir, qudurubsan? Hə, yəni, belə demokratiya var idi, hamısı nəcibliyik. Mikhail Romla söhbətim olmayıb, amma tələbələri ilə, yəni ona məhəbbəti olan insan, hamı ilə mehribanlıqla danışırdı Mikhail Rom. Əmər bəyəm, siz oxuyan vaxtı, sizin tələbə yoldaşlarınız, deyək ki, paralel siniflərdə indi bu günlərin məşhur aktyor olan kimlər var idi? Bu günlərin o adamlar çox məşhurdular. Yox, bilirsən, elə Gerasimov kursunda Bela Xvostikova idi, məşhur aktrisa idi. Natalya Bela Xvostikova. Yeryominkova idi. Tehran 43-də çəkilən aktrisa. Hə, sonra... Sonra kim? Talqat Niqmatulin var idi, sonra öldürdülər, o bir şeyin üzvü oldu, orada o... Vranıydı, yıxanındı. Elə təriqət idi ki, nəyinə görəsə onu döyə-döyə öldürdülər. Müqavimət də gör. Gözəl aktor idi, Talqat, nəcib də insan idi. Sonra... Bəs Marlene Kutsiyevi görməmsiniz? Yox, o dərs demir. Bəs Georgi Danilya? Danilya da o vaxt dərs demirdi. Sonradan... Bu kitlər tutmuşdu oranı. Sonradan gəldi Aleksey Batalov. Bax, o biz çıxandan sonra. Bandarçuk sonra gəliblər. Bandarçuk, biz, onun aktor kursu vardı. Bizlə paralel aktor kursuna dərs deyirdi. İrina Şevçuk orada oxuyurdu. İrina Şevçuk, bəli. Yaxşı aktrisadır. Çox yaxşı aktrisadır. O, Azuri Zizihi filmində, neçə qız, Rastotskinin filmində çox gözəl oynar. Qızların hamısı, əla filmiydi. Əmər mən, ən çox sevdiyiniz Sovet filmi var. Niyə yoxdur, çoxdur. Məsəl üçün, mən istəyirəm ki, bir film və bir aktyor ki, bax, bu filmi də sevirəm. Bu aktyordan mən pərəstiş edirəm, gözəl aktyordur. Yox, o qədər. Gəlin, bir nümunə çəkək. Məsəl üçün, bax, mən sizə deyim. Mənim ən çox sevdiyim film Qarajdır, Qaraj. Hə, ən çox sevdiyim Eldar Rizanov. Eldar Rizanov Qaraj filmidir. Bir də ən çox sevdiyim aktyor da Andrey Mironovdur. Ondan sonra gəlir Yankovski, nə bilim, Nikulin, Leonov, o heç. Amma məsəl üçün desələr ki, bir dənə ad çək, Mironov deyəcəm və Qaraj filmi deyəcəm. Sizdə? Gərək fikirləşəm. Çoxdan da filmlərə zada baxmıram. İndiki qulaqlarım eşitmir, lal baxıram filmlərə. Amma siz o filmlərə o vaxt baxmışsınız da çox. Nə olsun baxmışam. Bax, birinci mən Rüstəm İbrahimbəyovda yazdı, sonra sena Yejov yazmışdı. Hə. Səhranın Bəyaz Günəşi. Bəyaz Günəşi. Orada Yejov
Meşhur Leylin mükafatını almıştı. O filmi sevirsiniz ha? Ha. O Rüstem İbrahim Bey'in büyük hizmeti var orada hamısında. Onu deyəsən qəbul edəməmişlər da. Leylin mükafatı laureatıydı zat. Ona görə elə Rüstem İbrahim Beyova dünya şöhrəti gətirən birinci film oldu. Səhranın bəyaz. Ondan sonra məşhurlaşdı. Bəli, bəli. Çox istedadlı adam. Özü orada çox yaxşı aktyor ansambl da var idi. Hamısı, hamısı. Kuznetsov da, nə də baş rolda. Spartak Mişulin var idi. Spartak, Strelyali, nə bilim. Sonra belə səssiz baxmışam yenə ona. Sonra orada gürcü aktyoru Kahi Kafsadze var idi. Hə. O da məşhurdu. Hə, çox, çox ona, yaxşı. Bəs əvvəl mən bizim Azərbaycan filmlərindən kimi sevirsiniz? Hansı aktyoru sevirsiniz? Ki, bu aktyor mənim sevdiyim aktyordur. Mən bunu bəyənirəm, oyununu. Ya da bir də film də deyə bilərsiniz, Azərbaycan filmi. Ya, niyə yaxşı aktyorlarımız olub? Məsəl üçün, mənim sevdiyim Azərbaycan filmi Yaranmaz filmidir. Çox sevirəm, bilmirəm, o filmi çox sevirəm. Sonra gəlir Özgə Ömür, məsəl üçün İstintaq, bizim Cəbiş müəllim sonra gəlir. Hı-hı. Bir də aktyor da ki, Yaşar Nuri bəlkə də deyərdim. Həm onunla dostluğum da olur, həm də çox sevirəm. Niyə yaxşı filmlərimiz oldu? Bəlkə elə Ənvər Əbulucun ən çox sevdiyi film Pəncərə filmidir. O təbii. Yəni, o cür təsirli film mənə elə gələr yoxdur. Pəncərə filmi. Azərbaycan filmi olsun. Özlə, mən bayaq bura gələndə bir redaktorla danışıram. Deyirəm ki, Ənvər mənimi çəkəcəm. Pəncərəyə baxmışsam, dedi, çox, çox bəyənirəm. Və deyir, Azərbaycanın nadir filmlərindəndir ki, orada pafos yoxdur. Orada elə mənə sualım da var. Ənvər mənim, o uşaqları necə seçmişdiniz? Uşaqları valla ikinci rejissor tapıb gətirirdi. Siz də kastingdən keçirdiniz? Hədə, keçirdi, məşqiliyirdi Pəncərə filmində. Əsas baş rolun ifaçısı idi. Deməli, bir-iki nəfər axırı keçirdikdə olan budur da. Gətirib biraz, demirəm, pəhlivandılar. Biraz cüssəli idi. Oktay Mirqasımov, Azərbaycan Kinofidiyanın sədri idi. Ziyafət Abbasov, kinostudiyanın direktoru idi. Bir də o, operator idi, rejissor oldu, sonra mavin idi. Hə, bunlar baxdılar, dedilər, yox, yox. Yox, canınız sağ olsun. Deməli, bir neçə gündən sonra Abbas o qədər mənim çəkilişdə əsədlərimi görmüşdü. Əvvəlcədən yazanda deyirdim, Abbas, çəkilərsən bura, o dedi, yox. Gəldim indi buna. Deyirəm, Abbas, gəl də, gəl bax görək, direktor da baxsın. Görək, bəlkə sənə təsdiq elədilər, mən də deyirəm, mən elə fikirləşirdim, o vəziyyət torpaqlar gedir, qəhrəmanlığa çağırır, sağır, belə. İndi inandırmaq üçün deyirdim ki, prezidentimiz Heydər Əliyev də baxacaq bu filmə, neysə saqqızını uğurladım, gətirdim məktəbə, arıq, cılız oğlandı da. Anam deyərdi, bulun bulun bulanır. Hə, deməli, kurt qadı nədir, onu geyindirdim zat. Dedim, isi dostluq da, dedim mən də ziyafətin yanına getmirəm direktor. Sən apar göstərdi onu da. Hə, bunlar gedirlər, ziyafət Həsənin dostları, Həsəni çağıranda ziyafəti də çağırırdı, nə bilim, nə bilim, qona. Hə. Qapını açırlar, girirlər içəri, ziyafət baxır, dedi, bu başqa məsələ, deyin görmə lə, sən Ənvərin oğlu döyürsən. Elə təsdiq olundu. Elə təsdiq olundu. Yəni, əsərin qəhrəmanı necədir, o hiss olunmadan, kəlimsiz birdən bu qəhrəmanlıq göstərir. Onda o obraz birə on qalxır tamaşaçının gözündə. Bax, beləliklə, incidə-incidə, qışqıra-qışqıra, soyuqda olan branda soyuq, deməli, meşənin içində yaşayırıq.
Biz de atabala bombuz otaq, hamı ilə də, hamı. Işıq yanır, sönür. Atabalı yatırdıq, qızdırırdım ki, bə qəhrəmandı da soyuq dəyməsin bana. Xəstələnirdi, sonra rəhmətli nənəsi gəlirdi, qutarmadı, təzdən gəldi. Sağaldırdı. Bunu sağaldırdı. Öbür uşaqlar da elə orada qalırdılar. Hamı, hamı. Qadınlar uzaqda, hərəsi bir evdə qalır. Çünki, əvvəl, bizim, belə deyək, ümumiyyətlə, bizim uşaqlar, baxırsan ki, şeir də deyəndə, danışanda da qəribə bir pafos var, indi də var. Ancaq çox qəribədir ki, Azərbaycan filmlərindən Sehirli Xalat, Şəhirli Çörək, eləcə Pəncərə filmində uşaqlar çox sərbəstdirlər. Çox sərbəstdirlər. Elə bil ki, bu uşaqlar həmişə uşaqdır, bunda həyəcan ola bilər, özünü itirə bilər. Amma necə olar aktyorluğu yaxşıdır onların? Bax, onu, o necə alınır bir uşaqların? Yox, uşaqlar yaxşı oynayırlar, hamısı istedadlı. İndi bir, amma uşaq idilər da, 5-6 uşaq, o ora qaçır, bu qıra qaçır. Dedim, indi bunları uşaqların, özgən uşağın acıqlanmağa, iraq olsun, döyməyə gətirməmişim. Qaydım, dedim, Abbas, salaram sənin təpiyimin altına ha. Səsini çıxartmadı. Axşam gəldi, anasına şikayət edir. Papa o qədər adamın altında, qabağında dedi ki, salaram təpiyimin altına. Dedim, salmadım ya. Amma onlar gördülər ki, öz oğlunu danlayır, özlərin yığışdır. Yəni, qızım sənə deyirəm, gəlinim, sən deyirsin. Bəs necə? Doğrudan da elə sözə baxdılar, istər lap böyür, Ruslan. Çox istəyir. Ruslan Nəsirov, elə ona toxunacaq. Hə. Əvvəl bəyəm, orada bir sizin diyaloğunuz var. Qurban adlı oğlan uşağı ilə ki, ona pul, o pul istəyir, pul verirsiniz ona. Bəli. O deyir ki, atam gələndə bu pulu sizə qaytaracam. Siz də deyirsiniz ki, abala, sən atan gələn deyil də. Və kaş ki, sənin atan öləydi, anan sağ qalaydı. O çox həssas bir məqamdır ki, və uşaq orada ağlayır. Yəni, həqiqətən çox təsirlənirəm mən baxanda da. Elə filmləri çəkəndə, məndə elə gözlərim kövrədir əvvəl uşaqların qabağında oynayıram, necə eləmək lazımdır, o hissləri özüm keçirdirəm və bu sirayətləyir uşaqlara. Ona görə bir nəfər deyə bilməz ki, uşaqlarla balaca uşaq vardı orada, o da necə təbii oynayır. Hamısı süni oynayan uşaq yox idi orada. Özür, siz o sözü deyəndən sonra o uşaq ağlayır. O necə o? Yəni o ağlamada bilər də. Yəni, aktyor deyil, o uşaq. Yox. O necə obraza girə bilir? O elə epizodları çəkəndə səsimin lirik yerinə, həzin yerinə salırdım. Belə vəziyyətdə gətirib atırlar o vəziyyət. Psixoloji təsir etmə. Mütləq də. Bəs bunu mən eləməsəm, elə qışqırsam bana elə genə olmaz ki, aktyordan elə işləməzlər. Aktyordan istər uşaq olsun, istər böyük, aktyora hörmətləmək lazımdır. Gəlmə olar. Hə, Ceyhun, gəl, gəl, keç otur. Məktəbimizə fəxri fərman veriblər. Görürsən, nümunəvi məktəb olduğuna görə. Rayonda atandan savayı dayı kimin var? Heç kimim. Nənəm ölüb, anam da çoxdan başqa rayonda yaşayıb. Ayrı ərə gedib. Atandan məktub gəlib. Məktub da demək olar ərzədə. Al oxu. Heç gəlməyəcək. Canın sağ olsun. Bizim məktəbdə hələ heç kim itib batmayıb. Axı mən, axı çamadanımı yığışdırmışam, uşaqlar da görüb. Belə yer yığışı uşaqlar çox görüb. Özə, mən bəlkə də baxmışsınız, Nikolay Qubenkanın bir filmi var, Yaralı. Orada müharibə dövründə
müharibədən sonra o müharibə vaxtı uşaqlar çöldən gramofon valı tapırlar, aparıb satırlar onu, çörək almaq üçün falan. Bəli. Mən orada baxdım, o necə seçib o uşaqları, elə baxıram ki, Pəncərə filmində də orada da 5-10 dənə uşaq var, məktəbli. Bəli. Burada da uşaqlar elədilər. Baxırsan ki, yox bizə alınıb. По несчастью или к счастью, истина проста. Никогда не возвращайся в прежние места. Даже если пепелище выглядит вполне, не найти того, что ищем, ни тебе, ни мне. Путешествие в обратно я бы запретил и скажу тебе как брату, душу не мути, а не то рвану по снегу, кто меня вернет, и на валенках уеду в 45-й. Год. В 45-м угадаю, там, где, Боже мой, будет мама молодая и отец живой. Demek bizdə də rejissorlar var ki, onlar uşaqlarla yaxşı işləyə bilirlər. Var, bəli. Elə cəhətdən Şamil Mahmudbəyov yaxşı. Mən bilirəm ki, o da şərhli çörəkdə. Allah ona rəhmət. Gözəl rejissordur, gözəl insanıdır. Bizim uşaq obrazı deyəndə həm də Ceyhun Mirzəyev rəhmətli. Ceyhun da klassikdir. Sonra elə bax, əvvəl mənim də çəkib Ruslan Nəsirov. Demək, Yaramaz filmində də balacaydı. Sonra artıq sizin filmdə artıq biraz böyümüşdü. İndi mən bir haşiyə çıxım. Deməli, Şamil Mahmudbəyov bir film çəkirdi, qardaşım Həsən də çəkilirdi orada. O uşaq gəlir, Əminə Yusif qızı da oynayır. Deməli, bir uşağı təsdiq eləyiblər. Sonra bir müddətdən sonra o uşağı çıxartdılar, təsdiq olunmur. Gördüm Ruslan, balaca pismırı, bir damcı. Ruslanı gətirdim, dedim hələ, bu nədir? O bir uşağın, uşağın qəlbinə dəymək olar. Amma Azərbaycan kinosu üçün Şamil Mahmudbəyov, Ruslan Nəsirovu kəşf elədi. Allah ona rəhmət, çox gözəl orada oynadı. Və üzr istəyirəm, sizin filmdə də Yaşar Nuri ilə onların toqquşması çox maraqlı alınırdı. Orada bir səhnə var, Yaşar Nuri yatıb, və Ruslan Nəsirov gəlir, kağızı qoyub yandırır. Köçəri gəlir, qəzeti bükür, kağızı bükür, qoyur onun ayaq barmağına, kirbiti vurur. Və orada Yaşar Nuri çox gözəl oynayıb. Niyə? Kağız yanıb barmağa çatır. Təsəvvür eləyin, Yaşar Nuri reaksiya yoxdur. Və birdən tez ayılır, başlayıb söndürməyə. Yaşardan yox idi. Onu neçə dublə çəkmişsiniz? Vallahi mənə elə gəlir, bir dublə. Uzağı iki çəkir, Yaşara dubl lazım deyil, o qədər böyük sənətkar idi. O səhnəni danışanda ki, bax burada kağız yanacaq, Yaşar mənim razılaşdı da dərhal, hə? Aktor idi, nə deseydim razılaşırdı? Çünki o, yəni deyiləmək, o kağız böyük bir alovla getdi. Yanırdı da, kağızdı, yəni barmaqlarının arasında çatırdı. Çox sevdiyim səhnədi o. Raport. İndi baxarıq raport necə olur. Çöpün uşağı! Harada arasında yüzeyin kesen var, yüküm tökümler bura! Sizin görün bundan da püsküme kalasınız! Rəhmətli Fikrət Məmmədov var idi, Fika. Fika deyirik, mənlə də münasibəti yaxşıdır. Və ölənə yaxın biz çox ünsiyyətimiz olub ondan, çox savadlı adam idi. Və bir tale var ki, elə ki, insanın alnına yazılıb. O Pəncərə filmində, ki, hansı ki, elə bir taleli filmdə oynayıb,
yetim uşaqlar və axırda Fika özü də qozalar evində dünyasını dəyişdi və orada da dəfn elədilər. Onu necə dəvət elədiniz filmə? O Azərbaycan qrupası ilə Fərhad İsrafilovdu, Ötkəm İskəndərovdu. Özü onlar da Viqiqdə oxuyublar. Həmidə Ömərova bir vaxt oxuyublar onlar. Bəli, bəli. Ha, belə gəldilər elə. Mən bir dənə film çəkdim. Tolkatı təkcəsən. O briqadanı bütün kursu çəkdim orada. Oğlanların hamısını çəkdim və çox təbii də ünsiyyət gedirdi bunların arasında. Zarafat da gedirdi. Çox təbii alınırdı. Bütün kursu oğlanların hamısını çəkdim orada. Fikirləkdir. Hə. Adın nədir? Nərminə. Gözəl adın var. Yaraşır sənə. İncə, zərif. Nərminə, səyahət eləməyi xoşlayırsan? İstəsən, səni Türkiyəyə apararam. Qəşəy paltar alaram, təki. Sizin Pəncərə filmində Yaşar Nuri ilə bir diyaloğunuz var. Bəli. Orada siz onu tənbih edirsiniz. Bəli. Hə. Sonra Yaşar Nuri deyir ki, ay, demə, Polat müəllim, o belə ölkəni başlı başına buraxıblar. Bu günə qalmışıq. şey, sonra deyir ki, adını da qoyublar demokratiya. Hə. Mən fikirləşirəm ki, yəqin o dövrdə, biraz pərakəndə dövrdə, hə? O, çünki o sözləri demək biraz çətin idi. Demək olar ki, çətin idi. Buranı kazarmaya, türməyə döndərməyə sənə kim ixtiyar verib? Nə haqla uşaqları gecə vaxtı yatağından qaldırırsan? Sən kimsən axı? Bir arvadın sözü ilə danlayırsınız məni. Nə arvad? Bilirəm də bu xəbəri sultanınıza qoyub ocunuza. Heç dəxli var. Dəxli var da Polad müəllim. Əslə baxanda heç o da böyük adamdır. Gecə dayəsi də, vəzifəsi də qızlara qulluq eləməkdir. Mən çox üzr istəyirəm, üzr istəyirəm Polad müəllim. Əgər o fərdi arvad olsaydı, indiyəcən bir kişi alardı onu. Bir də belə oqqalar çıxarsan, məndən incimə. Nə deyirsiniz, qoyaq dağıtsınlar buranı. Başı-başına bıraxaq onları. O böyük ölkəni başı-başına bıraxıblar ki, bu günə qalmışıq da. Adını da qoyublar demokratiya. Bu uşaqlar yetimdilər. Bədbəxtdilər, niyə başa düşmürsən, ha kişi? Vallahi başa düşmürəm, Polad müəllim. Dünənə qədər deyirdilər ki, bu uşaqlar xoşbəxtdilər. İndi başlayırlar ki, yox, bədbəxtdilər. Mat qalmışam, vallahi. Moskvada təhvil edirdim. Moskvada ən axırıncı, Moskvanın pulu ilə çəkilən. Çünki Pəncərə filmin gedəndə hamı kommersiya filmin çəkirdi. Bəli. Misal üçün, mən rejissorum, misal üçün deyirəm də, 200 manat pul alıram, assistent 3000 alır. Kommersiya film. Hansı qapıya gedirdiksə, deyirdilər ki, bizə yetimlər haqqında film lazım deyir. Filmin direktoru Arif Səfərov dedim, götür, senaryo vardıq qoltuğumuza. Hə, ora gedirdik, nə bilim, şampan salonunda deyir, Həsəni də niyə mən götürdüm filmə? Həsənin teatrda tamaşasının əlindən almışdılar. Yarım çıx qoymadılar tamaşanı qutarsın. Ona görə də onu nə iləsə doldurmaq lazım idi. O yeri, boşluğu doldurmaq lazım. Gördüm gözlərində istirab var. Dedim Həsən, həyətdə evimizin Nərmanovda həyətdə. Dedim, gəl bu filmi bir yerdə çəkək. Gözləri işıqlandı, deyir, valla fikirləşirdim, cəsarətlənirdim, qardaşıq da. Özdə titirdə birinci Həsənin adını yazdırmışam, böyük qardaşım da. Deyir, elə eləm, deyirim, böyük qardaşımsan da. Böyüklük də həmin. Hə, və belə. Orada deyir, Rövşən, sabah gələcəm sənə aparmağa. Hə. Daha gedim. Nahar vaxtıdır. Rövşən! Sabah gələcəm sənə aparmağa!
Ənvər mən ədəbiyyata münasibətinizi bilmək istəyirəm. Birinci sualım budur ki, Ənvər Əbluzun özünün müəllifi olduğu kitab varmı? Kitab yazmışsınızmı? Yox. Bax, bu bizim, mən deyərdim ki, sənətkarların zəif yeridir. Çünki mən Rusiya aktyorlarının hər birinin 5-10 kitabı var. Biografiya var, yazıları var, esseyləri var. Ənvər mən özü yazırmı? Yox, bilirsən, Azərbaycan jurnalında mən öz həyatımı yazmışam, Həsən Əbluz haqqında yazmışam, nə bilmir, 7-8 il. Amma niyə onu kitaba çevirmirsiniz? Kitab qalıcıdır axı. Baxan yoxdur, kitab oxuyan yoxdur. Oxuyacaqlar, Ənvər mən. Yox. Oxuyacaqlar. Mən fikirləşirəm ki, siz indi ömrünüzün elə bir yaşındasınız ki, indi daha yaxşı, deyək ki, film çəkmirsinizsə, oturub memuarlar yaza bilərsiniz. Özə maşallah, yaddaşınız çox yaxşıdır. Bəlkə bu fikir üzərində düşünəsiniz? Kitab yazmaq. Yox. Kitab oxuyan indi yoxdur. Siz Amma... yazın, oxuyan olacaq onu. O jurnalı heç kim oxuyub deməli ki, nə yaxşı yazıbsan. Çünki o jurnal hamıya çata bilməz, Ənvər mənim. Hə. Mən fikirləşirəm ki, bizim aktyorlar mütləq bunu etməlidirlər. Kitabları olmalıdır, biografik kitabları olmalıdır. Yəni, mən olsa, mən oxuyardım Ənvər mənim necə başlayıb, necə çəkib, o proseslərdə necə olub. Bir də, mən bir aktyor gördüm burada, elə mənim sualımda da var. Nazir Əliyev, bir aktyorluqda oxumuşuq bir yerdə. Nazir Əliyev. Bax, bu aktyor çox yaxşı tipajdır. Çox. Hə, ancaq çox təəssüf ki, bu aktyor haqqında mən bir dəfə veriliş, məlumat görməmişəm. Amma o, məsəl üçün, Ənvər mənim filmində özə orada, mən deyərim, mənfi xarakterdir də. Zəki. Sıçan Zəkinin atası rolundadır. Atası, bəli. Və gedib evdən uşağa meyvə gətirib, yib içmək gətirib və onu uşağa verir və orada deyir ki, çalış bunu tumbuçkanda bəh saxla. Heç kimə vermə, ancaq özün yiyin. Yox, İnsan bu qədər... Yox, o öz yerində. Alma nə boydadır? Fındıq boyda, qoz boyda. O onun... Dəstəcə. Simizliyinə xəbər verir. Hə. Ay, sağ ol. Şeylər yer bir elədin. Tumbuçkanı bərk-bərk bağla. Heç kəsə də heç nə vermə. Başa düşdün, özün ye. Ağzın həmişə işdə olsun. Oxumağa da fikir ver, ha. Al. Hə? Yemirəm. Götür. Gətirdiyindən çox yemişəm axı. Nə olsun? İstəyirəm, bunu da mənim gözümün qabağında yiyəsən. Mənim onunla epizodum var. Deyirəm, tez-tez gəlib uşaqlara baş çəkmək lazımdır. Hamısını deyirəm o. Böyük filmdir. Gedir yeməklərə baxır, görür nə bişirirlər. Və orada bir dənə səhnə var. Deməli, o gəlib yeməkləri baxanda ki, yeməklərin keyfiyyəti necədir? Görür ki, divarda tablo var, hə. Mer, meyvə, qarpız filan. O da deyir ki, bunu niyə asmışsınız? Deyir ki, o hələ sezon deyil də. Deyir ki, bu meyvələrin sezonu deyilsə, onu oradan çıxardın, uşaqlar umusuq olanlar. Umusunlar. Maraqlıdır, həqiqətən. Çox. Sinifə də baş çəkdim, yataqxanaya da. Səliqə sağman babatdır. Adyal, yastıq. Amma otaqda... Nə qrafim var, nə stəkan. Yəni, məktəbim bunları almağa pulu yoxdur. Yaxşıdır, siz heç olmasa ildə 2 dəfə gəlib uşağınıza baş çəkirsiniz. Bir valideyn kimi narazılığınızı bildirirsiniz. Eləsi var, buranın yolunu da tanımır. Elə vicdansızlar çoxdur. Məncə, ata ya ana sağdırsa, uşağı doğma yuvasından ayırmaq günahdır. Deyirsiniz, internasiyada olmasın? Deyirəm, yəni, uşaq üçün ata-ananı heç kimə vəzirəyə bilməz. Dayara baxmaq istəyirsiniz. Yeməkxanaya baş çəkmək istəyirəm. Hə, nə olar? İndi növbəçi müəllimə tapşırıram, siz aparar, buyurun. Buyurun. Ay, sağ olun. Güləşdi. Soğuzdu. Bu da borçdu.
Bağışlayın, stəkan tapılmır. Buyurun. Bu şəkildəki meyvələrdən də verirsiniz uşaqlara? Tarmağına az qalır, meyvə vaxtı deyil. Amma yayda, payızda hər şey veririk. Bunda zəhmət çəkin, götürün bunları, payız gələndə asarsınız. Uşaqlar yazırdılar, umsuz olanlar. Baş üstə, götürərik. O ki kimdir? Yoxlamağa gəlib. Can Zəkinin atasıdır. Oğlu yadına düşüb. Nazir Əliyev Dubayda ünvasını dəyişib. Rəhmətə gəlib. Hə, 51 yaşında, hə. 1997-ci ildə Dubayda dünyasını dəyişib. Yaxşı aktor. Və həqiqətən xarakteri aktordur. Mən onu bir çox obrazlarda görmüşəm. Və burada ciddi obrazlarda. Amma Mozalanda Ramiz Əzbəyliyin bir səhnəsi var. Gəlir şəhərə ki, aha. Girir restorana, deyir ki, mənim milli mahnı qoyun, oynamaq istəyirəm. Görür ki, milli mahnıya oynayan yoxdur. Aha. Nazir Əliyevin qəhrəmanı gəlir, deyir ki, oradan bir dənə lambada, lambada. Dirilər, başlayırlar rəqs eləməyə. Orada qəşəng oynayır, lambada oynayır. Hə, çox yaxşı aktyordur. Çox xarakterik aktyordur. İndi be! Lambada! Lambada! Lambada yer! Lambada! Deyirlər ha bu. Ay cəmaatın gözünün qabağında mı? Dayan hə, ha millət. Ay qardaş, ay başıma dönüm. Ay neyiniz, ay qalx ayağa, ay da. Ay bu millətin yaxara biliyorsun, qurban olum. Ay, qurban olum, ay dayanın. Ha, vallah, billah, ayıb da, ay kişilər, dayanın. Ay kişi dölmüsünüz, dayanın. Ay sən ne demeyin, ne yaşın, ne başına yaraşır. Ay sizə qurban olum, neyiniz siz, dayanın. Ha millət, dayanın. Ay. Bundan böyle, ben de veririm de, çalın da qadran salın, qurban olum size tərəkəm oynayın, ne olur he bize, he millet, ay kardeş, ay dost, tərəkəm oynayın da, ne olur tərəkəme, qadran salın, tərəkəme, oynayın da, ha millet, gelin bir yerde, hamız tərəkəm oynayın, hey çalın da, niye burayı bağlısı, hey çalın, çalın ha kardeş, hop, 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 hop. Ne quruyub qalmışsınız ha, oynayın da ay qardaş. Gəlin hamımız bir yerdə tərəkəm oynayaq, oynayın da nə? Çal ha, özüm oynayacağım, tərəkəmə çal, oynayacağım tək sənə. Çal ha, çal, özüm oynayacağım, hop, çal, tək oynayacağım, tək. Tərəkəmə! Oynayın da ha, qadanız alın tərəkəm oynayın. Ha, oyna da nə? Ne olur ben size? Niye oynamırsınız ha? Hiç neyimiz kalmayıp mı? Tərəkəmə getirək! Oyna da millet! Tərəkəmə oyna! Ne olur be size? Ne olur be bize? Ne vaxta kadar belə qalacaq? Tərəkəmə! Lambada! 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 Burada Ənvər Əmluz Dəli Kür filmində Şamxal obrazında baş rola sınaqdan keçib.
Həqiqətən çox yaraşıqlı olub, gələk çəkərdilər. Hə. Sonradan bildim çox sonralar ki, Rasim Balayev'da sınav olmuşdu. Bu pəncərə, pəncərə filmində, necə ki, mən dedim ki, Ənvər Əbus burada Qara Qarayevə çox oxşayır, bənziyir. Bəli. Sonra burada, məsəl üçün, bu hansındandır? Pəncərə filmindəndir. Hə. Operator Elxan Əliyev, ikinci operator Etibar. Etibardır, bəli. Və Ənvər Əbus. Sonra burada, bu da gənclik dönəmidir. Bu həmin o kurs işidir, ikinci kursda. Moskvada. Moskvada, bəli. Sonra burada mən görürəm bizim çox dəyərli aktyorlarımız var. Eldəniz Rəsulov və Həmidə Ömərov. Hə, deməli Həmidə. Ənvər mənim də buradadır. Mənim filmim aparmışdıq. Qaragölün Cəngavərləri filmi mükafat aldı. Eldənizin filmi hazır dördü. Eldar Quliyev çəkmişdi. Gümüş Göl əfsanəsi. Gümüş Göl əfsanəsi. O gəlib çıxmadı. 85-ci il. Həmidə xanım da bizim qrupmanın bəzəyi idi. Getmişdi bizim. Sonra bu Ənvər müəllimin bu filmi. Hə, bu o Əbdül Mahmudovun çəkdiyi filmdə Rasim Balayev, mən də belə İran tərəfin zabitidir, mən də adyutantam, nəsə ona bənzər bir şey. Sonra bax, bu şəkil maraqlıdır, cavanlıq şəkilləridir. Hə, burada deməli, elə məşq zamanı mən 1905-ci ildə Səməndər Rzayev general-qubernator oynayırdı, mən polkovniki. Bu birinci Naxçıvanlı idi. Bu Naxçıvanlı idi? Zəruş Həmzəyevənin oğlu idi. Atası da İbrahim Həmzəyev idi. Həsən Əbluc. Mənim yanımdakı Həsən Əblucdur. Bu da sizsiniz. Bu da Araz Təhmasib, Rıza Təhmasibin oğlu idi. Elə məşq vaxtı. Bu sizsiniz də? Yox, Araz Təhmasib. Hə, Həsən Əbluc, Araz. Bəs siz varsınız burada? O mənim. Burada. Bu? Polkovnik rolunda. Aa, Səməndər də general rolunda oynayırdı. Elə bir şəkil də olmalı idi harlası. Bu birinci diplom filmimi çəkirdi. 73-cü il. Dənizə çıxmaq qorxuladı. Bu Elnazın toyundadır, Həmidə xanım, Sona xanım. O toyda mən də iştirak etmişəm. Ha, mən də varam. Sona xanım Mikaylova və Həmidə Ömərova. Və Ənvər Əbus. Üçü də Moskva məzunu, VİQİK-in tələbələri. Hə, onlar aktyorluğu qutarıblar. Bu filmdəki, bax burada, deməli, Qara Gölün Cəngavərləri 83-cü ildir. Deməli, Ənvər müəllim, Həsən Əbus baş rollardan birinə çəkirdim, o da Boris Qusakov. Həsən Əbus burada Mixail Valantir oxşayır, Valantir. Valantir, hə. Gəlir ki, tütək səsindəki. Tütək səsi, hə. Məşhur aktrisa, məşhur aktrisa Alisa Freundlich deyir ki, hörmət, dostluq və ehtiras. Bu üç şeyin cəmi sevgini yaradır. Bu üç şey yoxdursa, sevgi də yoxdur. Düz deyilmi, Ənvər müəllim, yoxsa başqa əlavə varmı? Valla onun dünya görüşülmək indi birbaşa, o düşünüb də onları deyib də elə bizdən. Zbuxdana baraqda, nisqazalı ana. Elə bunlar olsa elə bəsdən. Kifayətdir. Ənvər müəllim, gənclərə tövsiyəniz nə olar, gənc nəsilə? Necə yaşamaq lazımdır, necə iş seçmək lazımdır, həyat qaydaları? Çünki bu, sizin bu fikirlər aforizm olacaq. Buyurun. Bilirsiniz, mənim aləmdə təəssüflər olsun ki, oğullarıma da aiddir. Kitab oxumurlar, danışıq mədəniyyəti yoxdur. Bunlar hamısı nə ilə olur? Mən uşaqlarım üçün düzdür, Moskvadan rus kitabları alırdım, gətirirdim, o bas böyük idi. Bunu oxuya-oxuya, çox qəribə şey öyrəndim. Bunu oxuya-oxuya gördüm balaca, indi bu dam boydadır, gömbuldur. Orada, у меня зазвонил телефон, кто говорит слон, откуда, от верблюда, много ли вам прислать, не знаю, не знаю, это пять больше ему не съесть. Bunu Abbas'a oxuyuram. Bir iki gün oxuyuram, tək bu yoxu, çox kitablar alırdım. Orada görürəm ki, o orada maşınla oynayan deyil, у меня зазвонил телефон, откуда, от верблюда, что вам надо? Təkrarlayır.
deməmişəm gəl əzbərlə. Bu metodu mən o qızımla, Rübabə anamın adını vermişəm. İndi dizaynerliyi oxuyor. Gördüm ona deyəcəm, gəl Şəhriyarın Heydər baba, ildirimlər şaxanda, sellər, sular axırlayıb axanda. Elə uzandım divanda, bu da nəyinəsə, uşaqdır da, qız uşağı idi. 3-4 yaşı olanda. Bir bənd, iki bənd, üç bənd, dört bənd dedim, bəsdir də. Sonra gördüm, bu da həmin metodla, necə, o, oğlum uşaq olanda 2-3 yaşı var, təkrar eləyirdi. Mən demirdim ki, təkrar. O metodla, sonra İranda kino ilə məşğul olan mənim dostlarım var, televiziya zatda, burada da gəlib işləyiblər. Hə, bunların ikisini də da məətəl qaldılar. Heydər babanın bu qız uşaq, 4-5 yaşında uşaq necə deyir? Deməli, yaxşılıq keçicidir, ötürülür bir-birinlə. Bəs necə? Əmrim əm, sonda son sualımdır. Ölümlə bağlı, ölümə münasibət, ölüm haqqında. Gərək həyatı elə yaşayasan ki, ölənin darınca desinlər ki, yaxşı insan olur. Vay gündən ki, pis əməlləri ilə yadda qalıb, indi bəzi mənə pisliklər eləyənlər var, yenə dilimə pis söz gətirmirəm, yenə deyirəm Allah rəhmətləsin. Yəni, o Allahın rəhmətini demək lazımdır. Pis adamdır, yaxşı adam. Onu Allah özü bilər. O layiqdir, ya layiqdir. Bizim sonda verilişimizin belə bir ənənəsi var, ritualdır. Biz bir-birimizə hədiyə veririk qonaqla. Mənim əvvəl müəllimə hədiyəm olacaq, o Cənubi Azərbaycandan olduğu üçün mən də Seyid Cəfər Pişəvəri haqqında zindan xatirələri. Kimin? Seyid Cəfər Pişəvəri. Bir də az öncə adını çəkdiniz, Məmməd Hüseyn Şəhriyarın xatirələri. Bu mənim sizə gözəl hədiyələrimdir. Çox sağ olun. Mənim üçün xoş oldu, əvvəl mənim. Çox gözəldir. Sizinlə görüşmək. Yəni, mənim də o qədər, Cavad Heyyət o qədər kitabım bağışlayıb mənə. Kitablar sizə maraqlı olacaq. Hə? Oxuyacağım. Xan nəşriyyatının kitablarıdır. Xatirələr, onlarda xatirələr rubrikası var. Mən sizə hədiyə edirəm. Ənvər müəllimin də mənə hədiyəsi var. Deməli, o düzdür, bir kitab verəcək, bura gətirməyib. Onu mənə kamera yox, arxasında bağışlayacaq. Kitablar ağırdır, çoxdur. Hə, ağırdır deyə gətirə bilmir. Sergi Eynşteynin kitablarıdır. Əvvəl mənimsə bu, bu pəncərə filmindən şəkil hədiyə edir. O vaxt eynək tam, mənim gözlərimi operasiya eləyiblər axı. İndi bir uzağı görürəm, yaxını görmürəm. Əvvəl eynək taxırdım. Nəysə bu, Ənvər Əbluzun şəhli. Ənvər Əbluz burada filmində. Pəncərə filmində və Qara Qarayeva oxşayır. Həmən şəkildir. Bu da Ənvər müəllimin bizim şəxsi əşyalar verilişinin hədiyyəsidir. Əvvəl mən çox sağ olun, mənə çox xoş sağ olun, çox sağ olun, zəhmət verdim sizə, hamınıza. Allah can sağlığı versin və heç vaxt yorulmayasınız. Neyinim, anamın bir sözü var, neyinim, necə eləyim deməyəsiniz. Gözəl söz. Şad olun. Sağ olun. Çox xoş. Gələn görüşlərə canım. Təşəkkür edirəm.